إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Ondan sonra dördüncü hədis gəlir. Dördüncü hədis Əbu Hüreyrə radiyallahu anhın hədisidir. Buyurur ki, Əbu Hüreyrə radiyallahu anhu Ənə Rasulallahi sallallahu aleyhi ve selləmə qal İzə təvaddaə əhədukum fəliyəcəl fi ənfihi mə'ən thumma liyəntəthir və mən istəcmərə fəliyyutir və izə istəyqəzə əhədukum min nəvmihi fəliyəqsil yədəhu qablə ən yudxiləhumə fi vədu'ihi fə innə əhədəkum la yədri əynə bətət yəduhu. Əbu Hüreyrə radiyallahu anhu deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurdu. Sizdən biriniz dəstəmaz alarkən burnuna su alsın, sonra o suyu çıxartsın, yəni burnunu yusun, burnunu təmizləsin. Və sonra deyir ki, və mən istəcmərə fəliyutir. Kim daşla təmizlənərsə ayaq yolunda, bu daşların sayını tək etsin. Yəni 3, 5, 7 bu formada. Və sonra deyir ki, sizdən biriniz yuxudan oyanarkən əlini dəstəmaz suyuna daxil etməmişdən əvvəl əllərini yusun. Deyir ki, həqiqətən sizdən biriniz bilmir ki, o yatdığı zaman onun əli harada olur. Müslimin rəvayətində gəlib ki, fəliyəstən şıq bi min xarayhi min əlmə burnuna iki tərəfinə də su alsın. Və başqa rəvayətdə, başqa ləfzdə isə Buxari və Müslimin ləfzində gəlir ki, mən təvaddaə fəliyəstənfir. Kim dəstəmaz alarsa, burnunu yusun, burnuna su alsın. Hədisin ümumi mənası budur ki, ümumi olaraq bu hədis 3 dənə şeyi özündə əhatə edir, 3 dənə məsələni özündə əhatə edir. Birinci məsələ odur ki, dəstəmaz alan insan dəstəmaza başlayarkən burnuna su alır, sonra onu burnundan çıxarır, yəni burnunu təmizləyir və burnuna su almağa istinşaq deyilir. Və burnuna su almağa istinşaq deyilir, burnundan suyu çıxartmağa isə istinthar deyilir. Hədisdə gələn istinthar və istinşaq, bunların fərqi var. İstinşaq buruna su almaqdır, istinthar isə burnu təmizləməkdir. Burnundan suyu çıxartmaqdır. Və buyurur ki, bu ona görədir ki, çünki burun üzdən sayılır. Hansı ki, o üzü yumaq da vacibdir. Və bu barədə hədislər var ki, burunun üzdən olması barədə ki, burunun da yumulmağı vacibdir. Çünki bu da şəriətin əmr etdiyi təmizliklərdəndir. Ondan sonra bu hədisdəki ikinci məsələ odur ki, kim ayaq yolunda daşla təmizlənmək istəyərsə, o daşların sayı tək olmalıdır və ən azı da 3 olmalıdır. Ən çoxu da nə qədər daşla təmizlənirsə, o qədər olmalıdır. Əgər cüt sayda təmizlənərsə, bir dənə də onun üzərinə artırmalıdır ki, hətta tək olsun deyə. Çünki Peyğəmbər s.ə.v əmr edib ki, daşla təmizlənərkən daşların sayı tək olsun. Yəni, 3, 7, 3, 5, 7, 9 bu formada. Ondan sonra bu hədisdəki üçüncü məsələ isə odur ki, bir insan yuxudan oyanarkən əlini dəstəmaz suyuna daxil etməməlidir və yaxud da ki, sulu bir şey tutmamalıdır ki, hətta yatarkən əli özü bilmədiyi yerlərə dəyərsə, hətta o əli ilə suyu çirkləndirməsin deyə. Çünki insan yatdığı zaman bilmir onun əli harada olur və hara toxunur və ola bilsin çirkin şeylərə toxunsun ki, o ilə də artıq dəstəmaz suyuna əlini salarsa o su çirklənər. Və burada sonra şeyx alimlərin bir məsələdə ixtilafını qeyd edir. Deyir ki,
İxtilaf ulema fi nawm allazi yushra'u ba'da ghusl yushra'u ba'dahu ghusl ghusl yad. Alimlər ixtilaf ediblər ki, hansı yuxudan sonra əl yuyulmalıdır? Yəni gündüz yatarsa yenə əl yuyulmalıdırmı, yoxsa təkcə gecə yuxusuna mı aiddir? İmam Şafii və cümhur alimləri deyirlər ki, hər bir yuxudan sonra gecə gündüz fərqi yoxdur. Hər bir yuxudan sonra gecə gündüz fərqi yoxdur. Li'umumi qavlihi, Peyğəmbər sallallahu əleyhi və səlləmin ümumi hədisinə görə ki, min nəvmihi, yuxudan oyanarsa. Amma İmam Əhməd və Davud Əz-Zahiri deyirlər ki, bu yalnız gecə yuxusuna aiddir. Deyirlər ki, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, fə innəhu lə yədri əynə bətət yəduhu. O bilmir ki, onun əli harada gecəliyib. Ona görə orada deyir ki, bətə sözü, beytutə sözü gecə yatmağa deyilir. Ona görə bu alimlər isə deyirlər ki, gecə yatmağı qəsd olunur burada. Və şeyx burada qeyd edir ki, racih olan, üstün olan rəy də elə bu rəydir ki, burada qəsd olunan gecə yatmaqdır. Çünki həmin sözə görə, çünki beytutə, bətə sözü ərəb dilində gecə yatmağa deyilir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm də o kəlməni işlətdiyinə görə deyirlər ki, burada qəsd olunan gecənin yuxusudur. Və sonra ixtilaf ediblər ki, onu əlləri yumaq durarkən vacibdir, yoxsa müstəhəbdir. Cümhur alimlər onun müstəhəb olmağını deyiblər və həmçinin bu İmam Əhməddən bir rivayətdir. Və İmam Əhməddən məşhur, məzhəbində məşhur olan isə onun vacib olmasıdır. Çünki hədisin zahirinə görə, hədisin zahiri əmir olduğuna görə zahirən vacibliyi bildirir. Üstün rəydə inşallah ki budur, daha doğrusunu Allah bilir. Ondan sonra hədisdən götürülən faydalardan buruna su almağın və burnu təmizləməyin, dəstəmazdan əvvəl buruna su almağın və burnu təmizləməyin vacibliyi. Və İmam Nəvəvi rəhməhullah deyir ki, burada deyir ki, açıq aydın dəlil vardır ki, istintarla istinşaqın arasında fərq var. İstintar buruna su almaq, istintar burundan suyu çıxartmaqdır. İstinşaq isə buruna suyu almaqdır. İkinci fayda isə ənəl ənfə minəl vəc fil vudu əxzə min hədəl hədith məl əyəti fəqsilu vücuhəkum. Dəstəmazda burun da üzün yuyulmasına daxildir. Çünki ayədə ümumi gəlib üzünüzü yuyun və hədisdə də burunun yuyulması gəldiyinə görə və deyilir ki, burun da üzün yuyulmasına daxildir. Burun da üzdəndir. Üçüncü fayda isə məşruiyyətül itər limən istəncə bil hicara. Daşlarla təmizlənənə sünnədir ki, tək daşlarla təmizlənsin. Məcid İbn Teymiyyə Muntəqa kitabında deyir ki, "Və huwa məhmulun alə ennəl qat alə vitr sünnətun fi məzədə alə təlat." Deyir ki, əgər üçdən çox olarsa, tək eləmək onu, o daşların tək olması sünnədir. Amma yalnız üç olarsa, onu üç eləmək vacibdir. Üçdən aşağı eləmək olmaz. İbn Həcər rəhməhullah buyurur ki, İstənbədə qavmü minəl hədith ənnə məvdən istincə məxsusun bir ruxsa məbəqay əsərin necəsəti aleyh. Deyir ki, hədis alimləri istinbad ediblər bu hədistən ki, əgər daşla təmizlənərkən təmizlənən yerdə necəsətin rəngi izi qalarsa, hansı ki onu təmizləmək mümkün olmur və bu deyir ki, Allah tərəfindən bağışlanıb, bu bir rüxsətdir. Beşinci fayda isə yuxudan durarkən əllərin yumağın məşru olması, yəni şəriətdə varid olması. Altıncısı, vücubul vudu minən nəvm, yuxudan durarkən dəstəmaz almağın vacib olması, yəni necə yuxudan durarkən dəstəmaz almağın vacib olması, yəni dəstəmazın yuxunu pozması. Hər dəfə yuxudan durarkən dəstəmaz almaq vacib deyil. Lakin yuxudan duran insan namaz qılmaq istəyirsə, o zaman mütləq
dəstəmaz almalıdır, çünki yuxu dəstəmazı pozur. 7-ci fayda ennəhi an idxalihə el-inə qablə qəslihə. Yuxudan durarkən əlləri yumamış, əlləri qaba salmağın qadağan olunması. İnnəmə l-mü'minunəl-ləzînə idə zükirəlləhu və cələt qulubuhum.